Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışını təqdim edirik. Beləliklə, bugün bizi izləsəniz, xəbəriniz olacaq ki, kosmetoloji prosedurlardan hansı xəstəliklərə yoluxmaq mümkündür. Ağarmış saçlara son. Bəli, bəziləri müəyyən xərclər, böyük xərclər çəkib saçlarını ağardır, digərləri isə ağarmış saçlara son deyir. Psixoloqlar uzun ömürlülərə xas olan xüsusiyyətləri açıqlayıblar. Bakıda və Abşeron yarımadasında hava necə olacaq? Bax, bu barədə xəbəriniz olacaq. Gözəl və baxımlı görünmək hər bir qadın kimi elə kişilərin də arzulardır. Lakin müəyyən yaşdan sonra üzümüzdə yaranan qırışlar bir çox insanda komplekslərə səbəb olur. Bu zaman isə köməyimizə çatan kimdir? Təbii ki, kosmetoloqlar. Bir neçə prosedurla üzümüzdə demək olar ki, köklü dəyişikliklər eləyirlər və əvvəlki gözəl görünüşə qayıtmaq da mümkün olur. Hətta bəlkə də ondan da gözəl oluruq, bəzən isə yaxşı olmur. Lakin kosmetoloqa müraciət eləyən zaman diqqətli olmaqda fayda var. Nələrə diqqət edəcəyik? Diqqət ekrana. Günümüzdə kosmetoloji prosedurlar sayəsində qadınlarla yanaşı kişilər də əməliyyat olunmadan gənc qala və görünüşlərində bir sıra dəyişikliklər edə bilərlər. Amma edilən yanlış prosedur nəinki gəncləşməyə, hətta olduğu yaşdan daha qoca yaşda görsənməyə və ciddi xəstəliklərin yaranmasına səbəb ola bilər. Mütəxəssislər bildirir ki, prosedur öncəsi istifadə olunan məhsulun təbii olmasına üstünlük vermək lazımdır. Belə ki, çox vaxt əksər insanlar məhsulun keyfiyyətinə deyil, qiymətinə önəm verir. Ucuz və sərfəli olduğunu düşünərək keyfiyyətsiz məhsullardan istifadə edirlər. Nəticə isə xəstəliklərlə sonlanır. Zərərli olan prosedurlar əsasən süni preparatlarından istifadə olunan süni prosedurlardır ki, hansı ki bu insan orqanizminə müəyyən zərərlərini verir, yəni süni gellərdir, süni dolğulardır, daha çox istifadə olunur. Zərərli prosedurlar əgər düzgün nöqtəyə vurulmayıbsa, hər hansı dolğular, gellər, bu zaman orada nekroz yaranır. Nekroz nədir? Çürümə. Yəni, daha çox son zamanlar sosial şəbəkələrdə qarşımıza çıxır, yəni ki, üzüm çürüdü, dodağım çürüdü, yəni alında, gicgahda olan dolğular bəzən düzgün yerə vurulmadığı üçün artıq orada damara baskı yaradır və burada nekroz yaranır və çürümə verir. Həkimin sözlərinə görə bir çox insanlarda uğursuz prosedurlardan sonra qorxu yaranır və istəməyərək yaranan vəziyyətlə yaşamağı seçirlər. Lakin unutmaq olmaz ki, kosmetoloji prosedurlardan istifadə edən zaman seçim sizin əlinizdədir. Mən insanları, pasientlərimi daha çox önərərdim ki, bioloji, təbii prosedurlardan istifadə etsinlər. Çünki təbii prosedurlar orqanizmə zərər vermir və orqanizmin özünə məxsus olan prosedurlardır ki, hansı ki, orqanizm onu normal şəkildə qəbul edir. Bu bioloji prosedurlardan ozonoterapiyanı, plazmaterapiyanı, biorevitalizasiyanı, mezoterapiyanı deyərdim, çünki bu prosedurlar tam bioloji preparatlarla istifadə olunan prosedurlardır. Nəzərinizə çatdıraq ki, kənardan rahat görünən bu sahə əslində riskli və məsuliyyətli sahədir. Düzgün olmayan prosedur zamanı bir çox arzu olunmaz hallar baş verə bilər. Unutmayın ki, yaxşı kosmetoloq həm də yaxşı həkim olmalıdır. Ümumiyyətlə, kosmetologiya sahəsi geniş sahədir. Standart kosmetoloji prosedurlarla yanaşı, burun əyriliklərinin, burun sallanmalarının, üz və çənə nahiyələrinin korreksiya etməklə əməliyyatsız əla nəticələr əldə etmək mümkündür. Qeyd edək ki, kompleksdən azad olmaq hər bir insanın arzusudur. Lakin kosmetoloqa gedən insan elə bir həkim seçməlidir ki, onun tibbi diplomu, kosmetologiyada sertifikatları və azı 5 il bu sahədə iş təcrübəsinə malik olmalıdır. Fərid Yusif, Bəxtiyar Nəsirli, STV Xəbər. Son vaxtlar saçlarımız tez ağarır. Hətta bəzən görürsən ki, 20 yaşlı insanın saçları tamamilə ağarır. Nədəndir? Ağarmış saçlara artıq son deyəcəyik. Elə insanlar var ki, hətta 20 yaşında da saçları ağarır. Erkən yaşda saçların ağarmasını yalnız genlərlə bağlamaq düzgün deyil. Çünki bunun bir çox səbəbləri var. Bunlardan birincisi, balanssız qidalanmaqdır. Bol meyvə tərəvəz yemək lazımdır. Həmçinin stres də saçların erkən yaşlarda ağarmasına səbəb ola bilər. Bunun üçün çalışıb stresdən uzaq olmaq lazımdır. Uzaq olun əgər bacarırsınızsa. Onu da qeyd edək ki, ağ saçları təbii rənginə çevirmək üçün isə təbii və təsirli yollar var. Sadəcə olaraq qara çay ağ saçları tündləşdirmək üçün ən təsirli yollardan biri hesab olunur.
Çay saçlarınızı gücləndirir və parçalanmış ucları düzəldir. Saçlarınızı qidalandırır və solğun rəngi yox edir. Tərkibindəki kafein saç tökülməsinə səbəb olan DHT hormonunu, ifrazını qarşısına alır. 2 xörək qaşığı qara çayı qaynadıb limon suyu ilə qarışdırın. Yarım saat gözlədikdən sonra saçınıza çəkin, masaj edin. Saçınıza çəkib 40 dəqiqə gözlədikdən sonra şampunla yuyun. Bu prosesi ən azı 2 ay müntəzəm olaraq etməyiniz tövsiyə olunur. Və avokadodan da istifadə edə bilərsiniz. Avokado minerallar, yağ turşuları və Y vitamini ilə zəngindir. Erkən yaşda saç ağarmasının qarşısını almaq üçün avokado yaxşı alternativdir. Avokado saçlarınızın ehtiyac duyduğu nəmi də təmin edir. Cansız və quru saçları parlaq, eləcə də sağlam göstərir. Avokado baş dərisində qan dövranını sürətləndirir. Saçlarınızın köhnə rəngini qaytaracaq və həmişə rəngini qoruyacaq. Avokadonu sadəcə olaraq əzib saçınıza və saçlarınızın dibinə maska kimi çəkin. Bunu bir həftə, hətta həftədə bir neçə dəfə etmək olar. Avokado yağı istifadə edəcəksinizsə, onu birbaşa saça çəkə bilərsiniz. Sarı kökdən də istifadə edə bilərsiniz. Belə ki, unutmayın ki, sarı kökdə olan komponentlər saçın təbii rəngini uzun zaman saxlamağa yardım edir. 2 stəkan su, 1 xörək qaşığı çoban yastığı və 4 xörək qaşığı sarı kökü qarışdırın. Sonra alınan məhlulu dəmləyin. Tam süzüldükdən sonra saçlarınızı həmin məhlula yaxalayın. Ayda 2 dəfə bunu etməklə istədiyiniz nəticəni əldə edə bilərsiniz. Və mən sevimlim olan qəhvə. Sən demə qəhvə ağarmış saçlarınız üçün əla həll yolu ola bilər. Əvvəlcə qəhvəni hazırlayın. İçin, qalanını da soyunmağa qoyun. Qəhvəni saçınıza çəkin. 1 saat saxlayın və sonra da yuyun. Qəhvə saçınızı tündləşdirəcək, hətta əvvəlki təbii rənginə qayıtmağa da kömək olacaq. Psixoloqlar nə deyirlər? Psixoloqlar uzun ömürlülərə xas olan xüsusiyyətləri açıqlayıblar. Madridin universitetlərindən birində psixoloqlar uzun ömürlülərə xas olan 19 xüsusiyyətin adını çəkiblər. Ərinməyiblər, təsəvvür edin ki, araşdırma aparıblar, 19 xüsusiyyəti tapıblar. Bunlara dürüstlük və hər şeyi bilmək həvəsi daxildir. Tədqiqatda 100 yaşdan 107 yaşa qədər 14 mindən çox insan iştirak edib. Alimlər oxşar cəhətləri tapmağa çalışarkən iştirakçıların xasiyyətlərini təhlil ediblər və məlum olub ki, bütün uzun ömürlərə xas 19 ümumi xüsusiyyət var. Tədqiqatçılar bunların ən vacibinin hər şeyi bilmək həvəsi olduğunu bildiriblər. Başqa vaxtda deyirlər ki, hər şeyi bilmək insanı qocaldır. Sən demə qoca atmırmış, belə uzun ömürlü edirmiş. Belə insanlar daim bilik əldə etməyə və müxtəlif bacarıqları mənimsəməyə çalışırlar. Əhəmiyyətli baxımından ikinci yerdə həyatsevərlikdir. Bütün uzun ömürlərə xas xüsusiyyətlərdən biri də müsbət düşüncədir. Bundan əlavə belə insanlar çox vaxt dürüst, yaxşı yumor hissi və yüksək intellektə malik olurlar. Digər ümumi xüsusiyyətlərə minnətdarlıq, aktivlik və cəsarət daxildir. İspan alimləri hesab edirlər ki, uzun ömürlərin həyatını və xasiyyətini təhlil etmək sağlam qocalmaq üçün bir addım ola bilər. Bəli, əgər istəyirsinizsə ömrünüz uzun olsun, o zaman mütləq həyatı sevin, dürüst olun, gülün və güldürün. Mən gülüb güldürməkdən danışmayacağım, havadan danışacağım. Daha sonra isə digər bir materialımıza keçəcəyik. Hava xəbərdarlığı bugün və sabah Abşeronda və Bakıda nə olacaq? Bakıda və Abşeron yarımadasında noyabr ayının 16-sında gün ərzində cənub küləyinin 15-18 metrə çatacağı bildirilir saniyədə təbii ki. Hətta deyim, 17-sində isə şimal-qərb küləyə əsəcək, yarımadanın bəzi yerlərində ara bir külək güclənəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə 17-sində gündüz bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Noyabrın 17-sində şimal və qərb rayonlarına başlayaraq hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir ayrı-ayrı yerlərdə. Hətta sel də olacaq, leysan yağışları olacaq, intensiv olacağı gözlənilir leysan yağışlarının. Şimşək çaxacaq, dolu düşəcək, dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı var. Hamilə olmaq və dünyaya övlad gətirmək hər bir xanımın arzusudur.
Amma hamiləliyin necə ki 9 ay ümumiyyətlə ağır bir prosesdir, o 9 ay əbətində övlad gəzdirmək. Hamiləliyin digər risklərindən biri də ana namizətdə olan infeksiyalardır. Bəzi infeksiyalar var ki, vaxtında bəlli olur, özünü göstərir və müalicə alır xanım ona qarşı, amma elə infeksiyalar da var ki, onlar bəlli olmur. Bu infeksiyaların uşağı keçmə ehtimalı da var. Daha ətraflı Şahin Qasımov məlumat verəcək. Hamilə qadınların infeksiya yoluxma ehtimalı daha çoxdur. Mütəxəssislər bildirirlər ki, hamilə qadınların keçirdiyi infeksiyalar zərərsiz olsa belə, körpə üçün son dərəcə təhlükəli ola bilər. Bu, eyni zamanda körpələrdə simptomlar və anomaliyaların inkişaf etməsinə səbəb olur. Problem tək bununla bitmir. Həmçinin psixi anomaliyalar, görmə və eşitmə problemləri, mikrosefaliya, yəni başın inkişaf etməməsi, koordinasiyanın pozulması, qıcolmalar və ölü doğuşlar daxil ola bilər. 3 ay keçməlidir ki, döl özünə yeriləsin, hamiləli inkişaf eləsin və tamamilə amanın balansına keçməklə ondan sonra ona təsir edən infeksiya amilləri yoxlanılsın. O, adətən 12 həftələrində ilkin check-up olunur, yoxlanır. Sonra da nəsə, hansısa bir infeksiya ya da mikrob çıxdıqca, həm yaxmalarda, həm ananın qanında onlar müalicə olunur. Amma müalicə olmanın çox maraqlı bir vaxtı var. Həkimin sözlərinə görə 16-19-cu həftələrdə hamilə qadınlarda mikrob, bakteriyaların müayinə və müalicəsinə başlanmalıdır. Əgər virus bakteriya qan dövranında yüksəkdirsə, o zaman infeksiyalar birbaşa körpəyə keçir ki, bu da ana bətnində körpənin böyrəklərinə zərər verə, həm də onun itirilməsinə səbəb ola bilər. Bəzən bu kimi problemlər orqan çatışmazlığı da yarada bilər. Həkimlər bildirir ki, anada infeksiya varsa və dərhal diaqnoz qoyulub dərmanlar verilirsə, bakteriyalar körpəyə keçmə riski azalır. 16 həftədən sonra. Niyə görə? Çünki əgər antibakterial preparatlarla istifadə ediriksə, onda embriogenez, yəni ki, dölün tam inkişafı, qüsursuz inkişafı 16 həftəsinə kimi gedir. 16 həftədən artıq o infeksiya və mikrobları müalicələmək olar. Niyə görə 16 həftədən? Çünki adətən həmin anlardan o preparatlar hansını ki biz istifadə edirik müalicələrdə, onlar heç bir ziyanlığına sırf mikroorqanizmlara və infeksiyalara təsir edir. Hamiləlik dövründə infeksiyalar adətən yüksək hərarət, qusma, ishal və zəiflik əlamətləri ilə özünü göstərir. Ancaq bəzi səssiz infeksiyalar bədəndə heç bir əlamət və şikayətə səbəb olmadan mövcuddur. Bu səbəbdən mamaginekoloqlar simptomsuz infeksiyaların orqanizmdə olub-olmadığını müəyyən etmək üçün bütün hamilə qadınlarda infeksiya testləri keçirirlər. Şahnun Qasımova, Səbuhi Mustafayev, SV Xəbər. Bax belə, bugünlük sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Havanın necə olmasından asılı olmayaraq sağlam qidalanırsınız və isti evdə bir stəkan çay içərək Səhiyyə TV-ni izləyirsiniz. Sabah yenə eyni saatdə, eyni məkanda görüşmək ümidlə özünüzə yaxşı baxın.